Salam Ümid televiziyasının dəyərli izləyiciləri, bildiyiniz kimi bugün ilaxır çərşənbəsi olan torpaq çərşənbəsidir. Torpaq çərşənbəsi təbiətin oyanışı deməkdir. Elimizə, yurdumuza bahar gəlir, bahar təravəti gəlir. Arzu edirəm ki, bu bahar təravəti, bu bahar, Novruz elimizə, obamıza ruzi bərəkət gətirsin. Süfrəmlərimizə ruzi bərəkət olsun. Elimizə, obamızda rifah, sakitlik olsun. Arzu edirəm ki, inşallah gələn il bu bayramı Şuşada Cıdır düzündə qeyd edək. İnşallah. Bir Ümid televiziyasının kollektivinlə sizi tanış edəcəm. Görək onlar bu bayrama necə hazırlaşıblar. Onların bayram təbriklərini sizin diqqətinizə çatdıracaq. İlk öncə üst tutaq kanalımızın rəhbəri Rəhman müəllimə. Əziz dinləyicilər, biz hal-hazırda kanalımızın rəhbəri Rəhman müəllimin otağının qarşısındayıq. Sizinlə bir yerdə içəri daxil olacaq. Müəllimin bayram təbriklərini sizin diqqətinizə çatdıracaq. Salam Rəhman müəllim. İlaxır çərşənbəniz olan torpaq çərşənbəniz mübarək. Buyurun, sizin bayram təbriklərinizi bildirərdiniz. Mən də təbrik edirəm həm kollektivimizi, həm Azərbaycan xalqını, bütün dünya Azərbaycanlılarını, o cümlədən də bu bayram, yəni Novruz bayramı müqəddəs bir bayramdır, müsəlmanların bayramıdır. Eyni zamanda bütün müsəlman xalqını təbrik edirəm. Sizə də eyni zamanda işinizdə uğurlar arzulayıram. Biz hal-hazırda xəbərlər otağının qarşısındayıq. İndi biz içəri daxil olacaq. Xəbərlərdən gözə tanıdığınız sim olan Fərdi Nizam qızı hal-hazırda çəkilişdədir. İçəri daxil olub, onda bayram təbriklərini işləyəcəyik. Salam. Salam. Bağışın işiniz nədir sizi? Bayram təbriklərini işləmək istəyərdik. Sizə buyur, mən çox sağ ol ki, fürsətdən istifadə edirəm. Sənin məhz bu Ümid televiziyasının kollektivini yad eləməyin münasibəti ilə bizi izləyən bütün Azərbaycan xalqını, bütün Azərbaycan ailəsini, nəinki Azərbaycanda yaşayan, Azərbaycandan xaricdə yaşayan, lakin ürəyi vətəndə olan bütün Azərbaycanlarımızı təbrik edirəm. Bütün ailələrə, bütün qəlblərə bahar saadəti, bahar abu havası arzuluyuram. Daim sevin, sevilin. İlaxır çərşənbəniz mübarək olsun Səbuhi və bütün hər kəsə bahar ruhu arzuluyuram. Daim süfrələriniz ruzlu olsun, qəlbiniz sevgi dolu olsun, əziz xalqım. Bayramınız mübarək olsun. Çox sağ ol. Əziz tamaşaçılar, indi isə bizim operatorumuz Rahil Həsanovun bayram təbriklərini sizin diqqətinizə çatdıracaq. Rahil bəy, buyurun, bayram təbriklərinizi deyərdiniz. Çox sağ ol, Səbuhi. Mən də təbrik edirəm bütün Azərbaycan xalqını. Novruz bayramının mübarək olsun. Gələn bu vaxt inşallah Qarabağımızda keçirdək. İnşallah. Mübarək olsun. Əziz tamaşaçılar, indi isə daim bizim əziyyətimizi çəkən, rəhmanının bir yerdə əziyyətimizi çəkən bir insan, şəxsiyyət, hikmət müəllimin bayram təbriklərini sizin diqqətinizə çatdıracaq. Buyurun. Salam hikmət müəllim. Sizdən bayram təbriklərini eşitmək istəyərdik. Çox gözəl. Allahım ömür versin, can sağlığı versin. Həriniz deyələ bayramınızı təbrik edirəm. Belə xoş yüzlə, xoş arzularla evinizə gedəsiniz, ailəvizi təbrik edəsiniz. Hazırda biz Ümid televiziyasının gözəl Göyçək xanımı və bir çox verilişlərdən, eyni zamanda vətənpərvər ruhlu verilişlərdən daha gözəl tanıdığınız Sevda Bəxtiyar qızının təbriklərini sizə çatdıracaq və bunu xüsusi olaraq mən alacağım bu müsahibəni, çünki bizdə xanım həmrəyliyi var. Həm də ki, belə gözəl xanımla müsahibə almağın özü ayrı bir zövqdür. Sevda, bayramın mübarək olsun. Sağ olun Fərdə xanım, mən də salamlayıram sizləri. Azərbaycan xalqını təbrik edirəm və başda Ümid televiziyasının rəhbəri Rəhman müəllimi təbrik edirəm. Eləcə də Azərbaycanda yaşayan, Azərbaycandan kənarda yaşayan hər kəs ürəkdən təbrik edirəm. Qoy bu Novruz hər kəsə bol ruzu, bərəkət, sevinç dolu günlər nəsib etsin və mən başda İlham Əliyevin ailəsini və Azərbaycan xalqını təbrik edirəm. Əziz Azərbaycan, bayramın mübarək.